Karantin qaydsa Azərbaycanda əhali şok keçirəcək, psixoloq qadağalarla bağlı xəbərdarlıq etdi. Xəbərə keçməzdən əvvəl kanalımıza abunə olub like etməyi unutmayın. Pandemi ilə bağlı karantin sərtləşsə, yenidən qadağa və məhdudiyyətlər tətbiq olarsa, cəmiyyətdə gərginlik, cinayət, qətl və ailə münaqişələrinin sayı yenə artacaq. Bu sözləri bizim. Media açıqlamasında tanınmış psixoloq Gülnara Abuzərova mövzu ilə bağlı fikirlərini bölüşərkən deyib. Onun sözlərinə görə çərçivələr azadlıq və sərbəstlik, xəstəlik, üstəlik ölüm qorxusu insan psixologiyasına mənfi təsir göstərir. Çünki bu insanın psixoloji faktorudur. Fərq yalnız ondan ibarət olacaq ki, ilk dövrlə müqayisədə bu hala alışmışıq və bundan xəbərdarıq. Ardasa bu vəziyyət bizi əvvəlki qədər sıxa bilər, amma qorxuda bilmədi. Biz bunlardan keçdik ilk deyil. İnsan hər zaman ruh durumu və psixoloji halı ilə yaşayır. Qadağalar maddi duruma, ümumi yaşayışa və yeni travmalara səbəb olacaq. Müqayisə etsək, etməsək belə bu insanın halına mütləq təsir edəcək. İnsan hər zaman bildiklərindən və bilmədiklərindən qorxur. Burada artıq bilmədiklərimizdən deyil, bildiklərimizdən qorxacaq. Psixoloq ruh düşkünlüyünə, affekt duruma və gərginliyə qapılmamaları üçün insanlara çağırış edib.